Salam hörmətli YouTube izləyicilərimiz, xoş gördük hər birinizi. Əvvəla videomuzu bəyənib kanalımıza abunə olmağı mütləq şəkildə unutmayın. Dəyərli izləyicilər, başlayaq bunlardan, nəlbəkilərdən və yaxud stəkanlardan. Belə stəkanlarımız var dəyərli izləyicilər, Rusiya istehsalıdır. Qiyməti 6 dənəsi cəmi 6 manatdır və bunlara uyğun belə bir qəşəng, həm xrustal nəlbəkiyə uyğundur, həm də ki belə adi gündəlik istifadə üçün də uyğundur. Qabiyan maşına yararlıdır, yani rəngi getmir, belə bir gözəl nəlbəkilərdə 6-10 manat. Rüsumka olaraq çeşidimiz çox dəyərli izləyicilər. İstəkən rüsumkası da belə bir model var. Həmsi, hər biri krustaldan fərqlənmir dəyərli izləyicilər. Belə bir gözəl modellərdir. Nəlbəki belə bir modelimiz də var. Ən xaraboy mallardan biridir və bu çox gözəl və çox belə deyim, çox gözəl görünüşə malikdir dəyərli izləyicilər. Belə bir rüsumkamız da var. Yağmur firmasıdır və belə bir istəkanımız da var. 6-10 manatdır. Nəlbəki 6-6 manatda istəkandır və ucuzlu nəlbəkilərimiz də istəyə uyğun var. 5-6-ya dəyərli izləyicilər. Buradan keçək. Belə salfet qığamız var. 9 manat endirimə düşdü dəyərli izləyicilər. Və belə bir fırlanan ədviyyat qabımız gəlibdir. Qiyməti 30 manatdır. Ağ rəngi də var gördüyünüz kimi buradan. Və nəzərinizə çatdırmış ki, dükkanımızda kartla ödəniş var. Belə deyim, yəni rahatsızlıqla gəlib dükkanımızdan kartla alış-veriş eləyə bilərsiniz dəyərli izləyicilər. Hər kəsin çox istədiyi bir şeydir və gəlib artıq var dükkanımızda. Şamlı çaydan var belə bir gümüş rəngdə və bunun qızılı rəngi də var. Qiyməti 32 manatdır. Duz qabları dünən mən sizlərə təqdim eləmişdim. Yenidən təqdim edirəm. Bunun sadəsi də var. 3 manat sadəsidir. Bu 6 manatdır. Duz qabları 9-a, 8-ə. Belə bir qən qablar gəlibdir. Belə malları sevənlər çoxdur əminəm aramızda. Qiyməti 2 manat 50 qəpikdir. Belə bir gözəl bir model gəlibdir. Sumaq qabı və ya pesok qabı kimi istifadə edə bilərsiniz. 2 duz qabı və salfetikə qabı. 18 manatdır qiyməti dəyərli izləyicilər. Limon qablar bax 2 manat 50 qəpikdir. Bu belə modeli də var. Dumanlı qənd qabı 3 manat 40 qəpikdir dəyərli izləyicilər. Belə qənd qabı var 7 manatdır. O birisi modellər də var. Vitrinimizdə yer olmadığına görə qoyulmayıbdır. Belə bir modellər var. Bir ədədi 10 manatdır böyük ölçü, bir ədədi 6 manatdır və cütü 6 manatdır bunun dəyərli izləyicilər. Bu model də gəlibdir. Cütü 8 manat 70 qəpikdir dəyərli izləyicilərimiz. Sonra keçək nələrə? Belə çaşqalarımız var. Ona belə model var. Bunun ağ rəngi, qara rəngi və səhrayı rəngi var. Vitrində yer olmadığına görə qoyulmayıbdır. Belə bir modelimiz var dəyərli izləyicilər. Qənd qabı 4 manatdır qiyməti. Belə bir modellər gəlibdir. Karopkada 6 dənə olur. 6 dənəsi 9 manatdır. Biri 1 manat 50 qəpiyə düşür. Gündəlikdə və ya bağ evində sizin üçün əlverişli olacaqdır. Çaşqalarınız bir balaca azalıbdır. Belə bir çaşqa var 18 manatdır. Dəstdir dəyərli izləyicilər. Belə çaşqa var. Bu da 18 manatdır. Sonra keçək bunlara. Belə bir armudu stəkan dəstimiz gəlib, 6 rəngdə, salam qədər, 6 rəngdə, 6 nəlbəki, fərqli-fərqli rənglər, belə, belə. Dəsti 15 manatdır, bakal rumkalar var. O neçəyədir, bu dəsti? 18 manatdır, 6. 6 dənəsi. Belə bakal rumkalar var, 6 bakal, 6 rumka, dəsti 12 manatdır. Rumkasın dəsti... Nə var olaraq? Yox deyir, qardaş. Belə bir bakal rumkası da var. Dəst şəkildə, yəni bütün karopkada 12 manat. Armud üst dəkan, dəst 12 manatdır. 6-15 manat. Sonra burada saxlama qablarımız var. 12 manatlı dəsti. Vakum qapaqla, tərkib keramika, rəng olaraq bunlar var. Bunun 3-ü 5 manatdır. Bunun dəsti 12 manatdır. Padnus dəstlərimiz buradadır. 95-ə, 35-ə. 40-a, 40 manatdır bu da. Zenin qaşıqları var, qiyməti 35 manatdır hal-hazırda. Belə paxlava şirniyyat qabı var, 15 manatdır. Belə ləhbə qabı var, 18 manatdır. Belə dekorativ qən qabları var. Bu 25 manatdır, bu 20 manatdır. Bundan balaca modeli də var, yox. Əstəbrullah, bu 20-likdir. Bir də bu modeli var, bu 25 manatdır dəyərli izləyicilər. Bir çox gözəl modellər var. Bax, belə bir variniya qablarımız var. Variniya nə deyim, gündəlik konfet qabımı deyim, 45 manatdır. Şirniyyat qabı bax, 7 manat 50 qəpik, 9 manat 80 qəpiyə, 7 manat
80 qəpiyə 8 manata. Yoxsa eyni şey oldu. Ləpə qabı hə belə. Bu da ki 8 manat dəyərli izləyicilər. Bir balaca vitrinlərimizdə boşluq var. Onu nəzərə alarsınız ümid edirəm. Sonra nəyi göstərəcəydim mən sizə? Qəşəng bakallarımız gəlib dəyərli izləyicilər. Bax. Belə bir şəffaf, gözəl 6 dənəsi cəmi 5 manata. Hamısı çox super maldır deyim. İran istehsalıdır. Amma fikir verin ağzında falan heç bir əyirli zad, heç bir şey yoxdur. 6-sı 5 manat dəyərli izləyicilər. Bu model 6 manatdır. Bax belə bir təzə modelimiz gəldi. Bax Paşa Baxçanın malından fərqlənmir. 8 maldır. 6-sı 5 manat da dəyərli izləyicilər. 5 manat 6-sı. 5 manatdır bunun da 6-sı. Bax 5 manatdır. 5 manatlı dəyərli izləyicilər. Bu da çox gözəl bir modeldir bu da. Bax belə modellər var. 5 manatlı dəyərli izləyicilər. Bu da 5 manatlı dəyərli izləyicilər. Krafin 4 manatlı dəyərli izləyicilər qiyməti var. Belə bir modelimiz gəldi. Bu gün gəldi. Yeni maldır. Qiyməti 15 manatdan cəmi 12 manat endirimə düşdü dəyərli izləyicilər. Valla güc satan qədər sizlərə görə endirim eləyirəm. Yəni minimaldan Allah'a 12-yə verəndə 50 qəpik bizə, yəni onun üstündə pul alır. Allah bərəkət versin. Bax bu da var 11 manatdır. Bu model 12 manatlı altısı. Bax bu model 14 manatlı altısı. Bax belə bir Paşa Baxçanın 10 manatlı altısı. Paşa Baxçanın sonra hansı bakallar var? Bax bu 411 kodla gələn 6 dənəsi 10 manatlı dəyərli izləyicilər. Ayaqlı. Bax 6-sı 10 manatdır. Balaca da var. Bunun 6 dənəsi 9 manatlı dəyərli izləyicilər. Sonra belə çaşqalar var 3-ə, 2-50-yə, 1-50-yə. Sadəcə olaraq sizə düşən gəldiniz, dükanda bəyəndiniz, aldınız. Həqiqətən də çeşid olaraq çeşidimiz çoxdur. Belə Paşa Baxçanın bakalı var 6-10 manatı. Bakala bir dənə baxın, görün nə qədər gəlibdir. Ujey, bu, iki bunun qədəri idi. Maşallah olsun, yəni təlabat var həqiqətən də. Satılıb qutarıbdır Ujey. Demək olar ki, az bir qismdə qalıbdır. Belə. Boş qablardan da bolluqdur, dəyərli izləyicilər. Bax, görün nə qədər istəsəz. Sonra, bax, burada bir şey var idi, onu mən sizə göstərəcəydim. İndirimə düşən bir dənə mal var. Onu da göstərim, yekunlaşdırım canlı. Qaşıq filika sistemlərimiz də bütün modellər gəlibdir, dəyərli izləyicilər. Gəldi, yəni çeşid olaraq çoxdur. Bunu bir dənə çıxarda bilsən, təkəlliyəm, ona görə üzr istəyirəm. Hə, baxın, belə bir istəkan dəstimiz gəlibdir. Karopka içindədir, 6 istəkan, 6 ədəd nəlbəki. Dəst şəkildə cəmi 10 manatdır, dəyərli izləyicilər. Dəni bunu düzəldir, var belə bir model. 10 manat. Gəlin, aparın, həqiqətən də çox gözəl qiymətdir. Karopkası da çox superdir. Hədiyyəlik almaq istəyənlər üçün ən əlverişli modellərdən biri ola bilər. Diqqətiniz üçün təşəkkürlər. Bir daha deyirəm, kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın, dəyərli izləyicilər. Çox sağ olun, təşəkkürlər.